Gömrük məntəqələrində son illər yoxlamaların keyfiyyəti və sürəti əhəmiyyətli dərəcədə artırılıb. Modern texnologiyaların tətbiqi həm sərnişinlərin rahat keçidini təmin edir, həm də qaçaqmalçılıqla mübarizəni gücləndirir. Bu ilin ilk 6 ayında Azərbaycan keçid məntəqələrində gömrük yoxlamaları nəticəsində 234 inzibati xəta, 54 cinayət faktı müəyyən edilib. Bu ilin birinci yarısında gömrük məntəqələrində ümumi dəyəri 700 min manatdan çox müxtəlif valyutaların, 1544 qram qızılın ölkəyə qeyri-legal yolla keçirilməsinin qarşısı alınıb. Yeni sistemlər və texnologiyalar daşımalardakı riski minimuma indirir. Bəs yoxlamalar necə, hansı ardıcıllıqla həyata keçirilir? Bura gündəlik olaraq 685 ton yük daxil olur. Ölkəyə tranzit, ixal və ixrac yolu ilə daxil olan yüklərin gömrük rəsmiləşdirilməsi burada aparılır. Logistika mərkəzi gömrük postundayıq. Yüklər əsasən Amerika, Avropa ölkələri, Birləşmiş Ərəb Əmirlikləri və Çin istiqamətindəndir. Poçt bağlamaları da çox mərhələli yoxlanış sistemindən keçir. Gömrük yoxlamasının zamanı gömrük buraxılışı təmin olunmayan bağlanmalar sayıdır. Əsasən bu vətəndaşlar tərəfindən səhv bəyan etmə zamanı, gömrükdə dəyərin sayın səhv bəyan etmə zamanı aşkarlanaraq gömrük buraxılışı dayandırılır. Yoxlanılmalar zamanı kinoloji mərkəzin xidməti itlərindən də istifadə olunur. Belə ki, texniki cəhətdən aşkarlanması çətin olan qanunsuz malları bu canlılar çox qısa müddətdə aşkarlaya bilirlər. Bu ilin ilk 6 ayında Azərbaycana hava nəqliyyatı ilə 2 milyondan çox bagaj daşınıb. Təbii ki, şübhəli hallar da olub. Bu ani risklər isə gözdən qaçmayıb. Daşına bilən bagajların və əl yüklərinin də yoxlanması prosesi maraqlıdır. Belə ki, ilkin olaraq alt qatda yoxlamalar aparılır. Daha sonra yüklər yuxarı qaldırılır və rentgen aparatından keçirilir. Hər hansı bir şübhəli hal aşkarlanarsa, o halda qırmızı xəttə sərnişin yönəldilir. Əgər vətəndaş yaşıl kanala daxil olursa, bu o deməkdir ki, onun əl yükündə və yaxud müşahidə olunan bagajında gömrüyə yazılı şəkildə bəyan olunması mal yoxdur. Qırmızı kanal buraxılış sistemi isə malların yazılı qaydada bəyan edilməsi üçün, yəni gömrük bəyannaməsi təqdim edilməklə tətbiq olunan buraxılış sistemidir. Lakin bildirmək istərdik ki, yaşıl kanal buraxılış sisteminə daxil olan vətəndaşlar Gömrük Məcəlləsinin 304.2-ci maddəsinə əsasən gömrük orqanı əməkdaşları tərəfindən qırmızı kanala dəvət edilə bilərlər. Bütün bu tədbirlər isə müəyyən hədəfə, məqsədə hesablanıb. Təhlükəsiz ticarət və rentabilli iqtisadiyyat. Səkinə Bababəyova, Fəzail Kəmalov, ASTV Xəbər.